Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rəsmi Bakının növbəti humanitar addımı Xankəndindəki ermənilər arasında təəccüb və sevinclə qarşılanıb. Oxu24.com Global Info AZA istinadən xəbər verir ki, bu barədə erməni mənbələri yazır. İddia olunur ki, Azərbaycan tərəfi İravandan Xankəndiyə verilən qazı qismən bərpa edib. Qazın bərpasından sonra təziqlə bağlı vəziyyəti yoluna qoymaq üçün bir neçə saat tələb olunub. Separatçılar qazı ilk olaraq yanacaq doldurma məntəqələrinə yönləndiriblər. Onlar qazın verilişinin nəyə görə bərpa olunduğunu anlamayıblar. Qeyd edək ki, Azərbaycan erməni əsilli vətəndaşlarının normal həyata qayıtması üçün istənilən addımı atmağa hazır olduğunu daha əvvəldə bəyan edib. Lakin Xankəndindəki terrorçu rejim buna mani olaraq yerli əhalidə Azərbaycana qarşı aqressiya yaratmağa çalışır.